Prezident İlham Əliyevin növbəti əfsərəncamı 148 nəfərə şamil olundu. Onların arasında Amnesty International təşkilatının siyahısında adı olan 14 nəfər də var. Onlardan biri 2015-ci il aprel tarixindən həbsdə olan hüquq müdafiəçisi Rəsul Cəfərov əfsərəncamı haqqında danışıb. Dünənki əfvlə bağlı, məsələn, bir ay bundan qabaq mənə o sualı versəydiniz, mən həbsdə ola-ola, mən təxminən deyəcəyim ki, 80-20-yə mən özümü azadlığa çıxdığımı görmürəm. Məsələn, yarım ay bundan qabaq sorursaydınız, bu artıq 50-50 olurdu ki, mən 50% çıxmağımı fikirləşirəm, 50% fikirləşirəm ki, hələ biraz da həbsdə qalacağım. Amma məsələn, martın təxminən 1-dən 2-dən ki, haçan ki, Əfv komissiyasının iclasları start götürdü, belə deyək, həm mətbuatda, həm televiziyalarda, yəni çap mətbuatında, həm televiziyalarda müsbət belə deyək, yanaşma nümayiş olunmağa başladı. Məndə artıq əminlik formalaşmağa başladı ki, elə bu əfsərəncam ilə azadlığa çıxa bilərəm və nəticədə də çıxdım. Rəsul Cəfərov bundan sonra da əvvəlki fəaliyyətinə dönəcəyini bildirib. Fəaliyyətimlə bağlı da, yəni mənim planlarımda bu 1-8 ayda heç bir dəyişiklik olmuyor. Mən fikirləşirəm ki, məsələn, 2 ildə qalsaydım, 3 ildə qalsaydım, 4 ildə qalsaydım, yəni ən azından indi elə fikirləşirəm. Ciddi bir dəyişiklik, yəni planlarda dəyişiklik olmayacaqdır. Yəni mən özümü bundan sonra, mənim artıq 32 yaşım var, mən düşünmürəm ki, bundan sonra hansısa bir digər bir sahədə bir kariyerə qurum və yaxud da ki, ixtisasımı tamamilə başqa bir yönə çevirim. Elə mən 2005-ci ildə necə gənclər təşkilatında təmsil olunmuşam, 2007-ci ildən hərbi xidmətdən sonra qeyri-hökumət təşkilatının fəaliyyətə başlamışam. Bundan sonra da özümü o işdə görürəm. 2014-cü il avqustun 2-sində qanunsuz sahibkarlıq, vergi ödənişindən yayınma, vəzifə səlahiyyətinin sui-istifadə ittihamları ilə həbs olunan Rəsul Cəfərov 6 il yarım müddətinə azadlıqdan məhrum edilmişdi.